Heç kim nə Azərbaycan, nə Ermənistan, nə də Dağlıq Qarabağ sakinləri böhranın dərinləşməsindən maraqlı deyil. Bunu Rusiya prezidenti Vladimir Putin deyib. O bildirib ki, Rusiya ciddi bir böhranın nizamlanmasında müəyyən bir rol oynadı. Heç kim nə Azərbaycan, nə Ermənistan, nə də Dağlıq Qarabağ sakinləri onun dərinləşməsindən maraqlı deyil. Dostluq şəraitində yaşasaq, yalnız insanların təhlükəsizliyi sayəsində deyil, həm də sosial sahədə həyatın normallaşdırılması üçün şərait yaradacağıq deyə Rusiya lideri söyləyib. Putin bildirib ki, infrastrukturun bərpası Ermənistan və Azərbaycan arasında sərhədlərin mutasiyası ilə bağlı bir çox problemlər var. Onun sözlərinə görə silahlı qarşıdurmanın yenidən başlayacağını gözləyərək yaşamaq mümkün deyil. Buna görə də indi tərəflər problemlərin həlli üzərində işləyir. Xüsusi üst tərəfli işçi qrupu yaratılıb. Məsələnin həlli üçün hər şeyi edəcəyik deyə Putin vurğulayıb. Moskva və Ankara birgə səylərlə Bakı ilə Yerevan arasında münasibətlərin normallaşdırılması üzrə praktik məsələlərə kömək etmək niyyətindədirlər. Bu barədə Rusiya Xarici İşlər Naziri Sergey Lavrov, Türkiyə Xarici İşlər Naziri Mevlüt Çavuşoğlu ilə danışıqlarından sonra keçirilən mətbuat konfransında bildirib. Rusiya Xarici İşlər Naziri başçı qeyd edib. Etimad tədbirlərini vurğulayaraq, münasibətlərin normallaşdırılması üzrə praktiki məsələlərə kömək etmək məqsədilə səylərimizi əlaqələndirmək üçün razılığa gəldik. Lavrov, həmçinin Türkiyə prezidenti Recep Tayyip Erdoğanın iyunun ortalarında Şuşaya səfəri zamanı Azərbaycana səfərinin Bakı ilə Ankara arasındakı şərəfli münasibətlər çərçivəsində olduğunu qeyd etdi. Prezident Erdoğanın Azərbaycana səfərinə gəlincə, bu Türkiyə ilə Azərbaycan Respublikası arasında şərəfli münasibətlər çərçivəsində bir səfər idi. Lavrov vurğulayıb ki, Azərbaycanla Ermənistan arasında əməkdaşlığın əlavə sahələrindən biri də bu bölgədəki ticarət, iqtisadi, nəqliyyat əlaqələrinin bərpasına kömək etməkdir. Kəlbəcər rayon polis şöbəsində əməkdaşları tərəfindən işğaldan azad edilmiş ərazilərə qanunsuz daxil olmaq istəyən 6 nəfər saxlanılıb. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə regional qrupundan məlumat verilib. Bildirilib ki, onlar polis şöbəsinə dəvət olunub, profilaktiki söhbətlər aparılaraq mina və partlayıcı vasitələrin onların həyatı üçün təhlükə doğura biləcəyi barədə xəbərdarlıq edilib. Həmin şəxslər barəsində inzibati tənbih tədbiri tətbiq edilərək baxılması üçün rayon məhkəməsinə göndərilib. Daxili İşlər orqanlarının əməkdaşları tərəfindən işğaldan azad edilmiş, lakin minalardan və digər partlayıcı maddələrdən tam təmizlənməmiş ərazilərə müvafiq icazə olmadan nəzarət postlarından kənar yollara keçməyə cəhd göstərən şəxslərin qarşısının alınması istiqamətində tədbirlər davam etdirilir. Naxçıvan Beynəlxalq Hava Limanının Naxçıvan Muxtar Respublikası Nazirlər Kabinetinin tabeliyinə verilməsi və Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyətinin nizamlanmasının və strukturunun təsdiq edilməsi haqqında qərarda edilmiş dəyişikliklərə əsasən bugündən Naxçıvan Beynəlxalq Hava Limanı Azalın tabeliyindən çıxarılıb. Bununla bağlı qərarı Baş nazir Əli Əsədov iyunun 23-ünü imzalayıb. Dəyişikliyə əsasən Naxçıvan Beynəlxalq Hava Limanı Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyətinin tabeliyindən çıxarılaraq Naxçıvan Muxtar Respublikası Nazirlər Kabinetinin tabeliyinə verilib. Qərar bugündən qüvvəyə minib. Azərbaycanda son tutqa ərzində 88.978 nəfər vaksinasiya olunub. Bu barədə Nazirlər Kabineti yan operativ qərargah məlumat yayıb. Gün ərzində birinci mərhələ üzrə vaksinasiya olanların sayı 40.804, ikinci mərhələ üzrə vaksinasiya olanların sayı isə 48.074 nəfər təşkil edib. Azərbaycanda bu günə qədər vurulan vaksinlərin ümumi sayı 3.511.219, birinci mərhələ üzrə peyvənd olanların ümumi sayı 2.214.990, ikinci mərhələ üzrə vaksinasiya edilənlərin sayı isə 1.296.229 nəfər təşkil edir.